Xoş gördük dəyərli Azərbaycanlılar, prezidentliyə namizəd olaraq Tural Sadıqlı, mən yenidən qarşınızdayım və İlham Əliyev bu ailə hakimiyyəti Azərbaycandan rədd olub getmədikcə sonuna qədər qarşınızda olacağım, meydanda olacağım, Əliyevləri devirməkdə sizinlə bərabər tam öndə olacağım. Madam ki, İlham Əliyev saxtakar bir seçki elan eləyibdir, qorxusundan seçkini tezləşdiribdir, meydanda boş qalmasın, meydan insanlarla dolsun və fevral ayına ümumxalq mitinginə hazırlıq olsun, böyük bir fürsət, inqilab üçün, hazırlıq üçün Azərbaycan xalqı hazırlaşır, üsyanlarla hazırlaşır. Artıq bir neçə rayonda üsyan həddinə çatma var. Mən sizə videolar göstərəcəm. Artıq insanlar ayılır və bu seçki, dəyərli Azərbaycanlılar, elə bir fürsətdir. Üsyanlar etməyinizlə bir fürsətdir. Haqqınızı istəməklə. Əliyev lap hakimiyyətdə qalsa belə, bu seçki ərəfəsində, xüsusən də fevrala kimi, bir ay müddətində çox qorxu içərisindədir. Təhlükə içərisindədir və odur ki, sizin edəcəyiniz bir balaca qığılcımdan çox narahatdır. Odur ki, yığılışın, toplaşın, hər bir rayonda, qəsəbədə problemləriniz varsa, İlham Əliyevin adını çəkmədən də və yaxud da çəkin, o üsyanlar, hakimiyyəti dəyişmək üsyanları deyil, kəndlərdə, qəsəbələrdə toplu halında toplaşın. İndi sizə göstərəcəyim videolardakı kimi öz problemlərinizi işıqlandırın və göndərin Azad Söz kanalına, baxın bu WhatsApp nömrəsinə həmən videonu toplu halında bir 10 nəfər, 15 nəfər, 20 nəfər göndərin Azad Söz kanalının bu WhatsApp hesabına bir-bir danışığınızı, amma biraz cəsarətli danışın, yaltaqlanaraq danışmayın, çünki yaltaqlara heç yerdə yer yoxdur. Yer var, o yaltaqlar ki, İlham Əliyevin yanındadır. Siz kasıb millət, siz yaltaqlandıqca sizə qəpik də verilməyəcəkdir. Siz sadəcə haqqınızı istədiyiniz təqdirdə sizə haqqınızı verəcəklər. Odur ki, yaltaqlanmadan rayonlarda, qəsəbələrdə, nazirliyin qarşısına gələnlər, qazilər, vəsailər, şikayətçilər öz problemlərinizi dilə gətirərək gəlin, toplu halında danışın və bir nəfər də sizi çəksin və bu nömrəyə, WhatsApp nömrəsinə göndərin və yayımlayaq. Üsyanları bax belə başladırıq biz. Artıq başlanılıbdır. Qoşulan insanlar, artıq 2 dəqiqədə biz canlı yayıma başlamışıq. 1400 nəfər YouTube kanalımızda izləyir bizi. Hər kəsdən xahiş edirəm, yayımızı bəyənsin, paylaşsın, daha çox insan izləsin və verilişimizə başlayırıq. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun. Sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız və Azad Söz kanalı İnqilab kanalıdır. Və mən də bu kanalın sahibiyəm. Lakin İlham Əliyev saxta seçkilər elan etdiyi təqdirdə mən meydana atıldım ki, İlham Əliyevi devirmək üçün insanları səfərbər edim, dostlarla bərabər. Ətrafdakı mühacir dostlar bizimlə bərabərdir və biz irəliləyən dəqiqələrdə axşam saat 10-da başqa bir kanalda bizim canlı yayımız olacaq, hamımızın toplu bir canlı yayımız olacaqdır. Mən indi harada, hansı kanalda olacağını bir qədər sonra mən bildirəcəm. Çünki cavab gözləyirəm mən. Dəyərli dostlar, çox möhtəşəm bir yayım olacaqdır bundan sonraki yayımda. Və efirdə gördüyünüz WhatsApp nömrəsini az sonra zəng edə bilərsiniz. Amma mən hansı rayonda, hansı qəsəbədə, hansı üsyanlar olubdur və bundan sonraki üsyanları biz necə təşkil edəcəyik ki, fevral ayına mitingə hazırlaşaq, ondan danışacaq. Artıq başlayırıq, mən bir neçə videonu artıq mən sizə göstərim. Deməli, dəyərli dostlar, Mingəçevirdən video göndərilibdir. Mingəçevirdə bildirirlər ki, Tural bəy, sizin kanalınıza biz baxırıq, hər gün verilişlərinizi izləyirik və Mingəçevir əhalisi 7-dən 77-yə sizi tanıyır, Azad Söz kanalını tanıyır və fürsət gözləyirlər. Sizin adınız seçki bültenlərində olar, olmaz. Biz seçki məntəqələrinə gedəcəyik. Sizə səs verəcəyik. Adınız orada olmasa belə seçki
bülteninə, ya İlham Əliyevi onun quyruqları olacaq, onsuz da orada seçki bülteninə Tural Sadıqlı yazacaq üstünə və şəklini çəkib bax ekranda gördüyünüz bu WhatsApp nömrəsinə göndərəcəklər və biz hər yerdə paylaşacağıq və hər kəsə sübut eləyəcək ki, İlham Əliyev saxtakardır, seçilən o deyil, əslində Tural Sadıqlıdır. Adı seçki bülteninində olmasa da xalq onu seçir, onu görmək istəyir. Biz bunu sübut eləyəcəyik İlham Əliyevin özünə, dünyaya və Azərbaycan xalqına. Bax bu cür bizim aksiyalarımızla. Dəyərli dostlar, Mingəçevirdə deməli insanlar maaşlarını ala bilməyən insanlar artıq etiraza qalxıblar. İndi mən videonu sizə göstərirəm. Bu videonu mənə göndərdilər. Əmək mühəndisliyi 3-4 aydır bizim pulumuzu vermir deyir və biz də məcbur artıq aksiya başladıq və seçki ərəfəsidir. Seçkidə İlham Əliyev sizin edəcəyiniz hər bir aksiyanı, etirazı haqqınızı ödəməyə borçludur, ödəyəcəkdir. Dəyərli dostlar, siyasətiniz olsun. Barı gerçək siyasətdə olmasanız da, ağlınızda siyasət olsun, şikayətçisinizsə, problemlisinizsə, indi bu fürsətdən istifadə eləyin. İlham Əliyev əl-ayağa düşübdü. Hardan bir səs çıxacaqdırsa ki, şikayət həll olunsun, şikayətlər, etirazlar, onu yatırmağa çalışacaq. Döyərək yox, o ona qarşı mitinglər, etməyə çalışan müxalifət üzvləri, siyasi marağı olan insanlar, hakimiyyəti dəyişmək istəyən insanlar. Bax, onları, onlar əgər bu ərəfədə nəsə baş qaldırsa, mitinglər etməyə istəsə, onu başqa cür zorakılıqla yatırmağa çalışar. Amma ki, siz sosial problemlərinizdən dolayı, siz dövlət idarələrinin, nazirliklərin qarşısına gəlsəniz, toplu halını tək halda yox, tək ataların bir misalı var ki, tək çubuğu tez qırılır, amma toplu halında çubuq qırılmır, tək əldən səs çıxmır. Toplu halında, cəm halında sözünüzü deyə bilərsiniz, haqqınızı istəyə bilərsiniz. Amma bir şərtlə, çəkib göndərin ki, biz yayımlayaq, onlar da məcbur olsunlar, sizin probleminizi həll etsinlər. Başa düşürsünüz, nə deyirəm mən? Çəkin, bizə göndərin. Elə etiraz etdiyiniz zaman bizə göndərin, dəyərli dostlar. Mingəçevirdə nə aksiya olubdur və bizə nə göndərilibdir? 4 aydır belə olmaq lazımdır. Haqqınızı istəyin və hər hansı bir formada aksiya edin. Bax, bu cürcə isə şəklini çəkin, videosunu çəkin daha doğrusu. Videosunu çəkmədiyiniz halda, bax, sizin problemləriniz həll olunmayacaqdır. Artıq bildirilir ki, Mingəçevir icra hakimiyyəti təcili işə qarışıbdır və məsələləri həll etməyə çalışır. Görək cavab nə verəcəklər. Dəyərlidir. Vaqonlara aparmaq istəyirlər. Biz də indi imkan vermirik ki, bu 166 içəri girib o konteynerləri aparsın. Hər kəs ayrı-ayrı ailənin sahibidir. Bizim şirkət avadır, gündəmizdə bir şeydir. Dəyərli dostlar, başqa bir videonu indi sizə göstərəcəm. Artıq burada seçki məsələsi də söhbət var. Dəyərli dostlar. Aşan Ölüsəl Baratoğlu, Cəllabat rayonuna maşallah. Cəllabatdandır. Özüm kətdə sərfatının əkinçiliyi ilə məşğul oluram. Heç yerdə maaş almıram, sosial yardım almıram, pensiya alanım yoxdur. İnsanlar ilə toplaşıb. Deməli, Lənkəran rayon Şaqlasir kənd sakini Ağayev İqbal Kazımoğlu 2023-cü ilin may ayında, aprel-may aylarında gəlin mənim qabıma, baba həyətimə. Deyək, misal, bura kartom almağa gəlmişəm. Ukrayna, Rusiya bazarlarına kartuşka vuracam. Kimdə yaxşı kartuşka var? Mən də demişəm, elə bizim əkinçəliyimiz elə kartuşkadır. Hamıra bu oğun ağrabağın konuşu, hamı bu yerdə bura. Ah, demişəm, hər gəlib, baxıb. Biri sən interesi bizə, cəmatın kartuşkasını aparıb. Dəfələrlə pulumuzu verin. Cənab Prezident, biz üzümünü tutmuşuz sizə. Bak gördü olan ərlər, zəhmətək insanlardır. Şimdi fəhlələkdən gəlmişik, bak ərə işləyirik. Fəhlə işləyirik, bizə vermirlər. Vermirlər, bizim pulumuzu vermirlər, zəhmətimizi vermirlər. 60-dan yuxarı yaxımız var. Biz fəhlə işləyirik. Sizdən xarş edirik, prezidentim. Sizdən xarş edirik. Bir də kartavalı bəkməmişəm. Boş da həyat bacı, boş da həyat bacı. Xarş edirik, bizim bu işimizə baxasın. Sizdən xarş edirik, ay prezidentimiz.
başçımız. Sen bizim bu zahmetimize, bizim torpaqdan çildik çildik yığdığımız əkini gəlib aparıb Lənkəranı. Özü villada yaşayır. Yüzümün altında maşın, biz dilerçi gündə yaşayırıq. Toxumanı və əkə bilmirik. Sizden xahiş edirik. Bizim zahmetimizə, əməyimizə, bizim əkinimizə, məsulumuzu bunları verəsən. Buna bir anzam kurarsan, gel ben vazifeliye vermiyorum. Biz bununla dolanırız, torpana ekürük, kartın ekürük, onu satırıp dolanırız. Banca dedi, baydan bir gelmişim, banca bunu isteyen yoktu bir beye. Banca dedi, bunu bir de. Döndürme. Bak ne kadar insan toplaşıldı, bunlar helali sakit ifade. Bunlar helali sakit öz şikayetlerini bildirirler ve bildirirler ki, gördünüz nə qədər? Burada təxminən bir 40-a yaxın insan var. Rayon icra hakimiyyətinin qarşısına yürüyüş edəcəklər. Əgər problemləri həll olunmasa, bu, onsuz da başqa rayonlarda, istər Qəbələdə, istər Gədəbəydə, istər Daşkəsəndə bu şikayətlər nətər olubdur. Birinci, cənab prezident deyərək şikayətə başlayıblar, sonra daşlayıblar polisləri, sonra üsyana qalxıblar, sonra əllərinə yaba alıblar. İnsanları bəsdir, bezdirməyin siz. Bax, görürsünüz, bezdirirsiniz. Sizin elə ömrünüzün axırına bax, bunlar, bu insanlar xalq çıxacaqdır. Ey millətim, ey kasıb əhalim, sən niyə bunları varlandırırsan axı? Niyə oğru Əliyevi sən varlandırmalısan? Sənin pulların, sərvətlərin hesabına bu oğru ailə sərvət yığacaqdır ətrafındakı nazirlər, məmurlar, icra başçıları, kənd icra nümayəndələri. Baxın, görürsünüz, nə zülüm edirlər insanlara. Siz kasıblar isə gedib Qarabağı alırsınız. Bəli, Qarabağı kasıblar alıbdır. İlham Əliyev almayıb, qürrələnməsin və indi kasıblar Azərbaycanda inqilabı Əliyevləri dəyişməyi həyata keçirəcəkdir. O, fevralda ümumxalq mitinginə, böyük bir toplantıya, mitingə meydanı dolduracaq olanlar da məhz kasıblardır. Müxtəlif rayonlardan gələcəklər, gününü təyin eləyəcək, saatını təyin eləyəcək, yerini təyin eləyəcək və insanlar hamısı axışacaqdır, ey millətim. Mən indi digər aksiyalarda bildirəcəm, göstərəcəm sizə, amma bəzi məlumatları mən sizin diqqətinizə çatdırmaq və sizinlə açıq danışmaq istəyirəm. Bizim dünənləri canlı yayımız oldu Azad Söz kanalında və mən elan etdim, bildirdim, bir planı, təkil paketini açıqladım və Əliyevlərdən qurtulduqdan sonra ilk 3 ay müddətində demokratik qüvvələr bizim rəhbərliyimizlə, mənim rəhbərliyimlə Azərbaycanda hakimiyyətdə olacaq siz, xalq, nələr edəcəyik? İlk 3 ay müddətində qeyd etdim ki, 15 milyard 300 milyon manat pul lazımdır ki, hər bir ehtiyaclı ailəyə və ehtiyaclı ailə nə deməkdir mənim nəzərimdə və bizim təkliflər paketimizdə hansı ailənin gəliri, aylıq gəliri əgər 1200 manatdan aşağıdırsa və yaxud da işləmirsə təbii ki, işləmirsə 1200 manatdan aşağı olacaqdır əlbəttə ki, aylıq gəliri rəsmən qeydiyyatda 1200 manatdan aşağıdırsa, maaş gəlirsə ailəyə, onlara 5000 manat pul veriləcək. Və subaysansa, əgər bir subaydırsa, 18 yaşından yuxarıdırsa və onun da maaşı 600 manatdan aşağıdırsa və yaxud işləmirsə təbii ki, onun da maaşı gəlmir, ona 2500 manat veriləcək. Və biz bunu hesabladıq. Və iqtisadçılarımızla bu yayımdan sonra da mən, dünənki yayımdan sonra da bunu bəzi iqtisadçı dostlarımızla məsləhətləşdik və tam bu işi həyata keçirəcəyimiz, keçirə biləcəyik və bu asan bir şeydir, dəyərli dostlar. Və mən də açıqladım ki, hansı holdinglərdən, şirkətlərdən biz o pulu toplayacağıq. Holdinglərdən, şirkətlərdən toplamaq deyərkən biz gedib İlham Əliyevin indiki etdiyi kimi Heydər Əliyev fondunu doldurduğu, xərac topladığı, rüşvət aldığı, korrupsiya ilə məşğul olduğu, oğurluqla məşğul olduğu kimi etməyəcəyik. Əliyevin elə bu oğurluq şirkətlərini əllərindən məhkəmə qərarı ilə alacağıq, dövlətin hesabına keçəcəkdir və onlar da xaricə səpələnmiş Azərbaycandan didərgin düşmüş özümüzün elə, yəni xaricdə olan özümüzün iş adamlarına, bəzilərinə danışı çəkə bilərsiniz, bəziləri yox, onlar Azərbaycandan qovulublar, çünki Azərbaycanda monopoliya var. Bax, onlara satılacaq, onlar dəvət olunacaq, güzəşli şərtlər də onlara satılacaq və onların əlində olan o kapitalla məhz veriləcəkdir həmən o yaradılacaq dövlət komissiyasına və o komissiyada da
Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə birgə əməkdaşlıq nəticəsində Sahil Babayanın idarə etdiyi Əmək və Sosial Müdafiəsi Nazirliyi yoxa dürüst insanı və biz seçkidən əvvəl elan edəcəyik hansı nazirliklərdə kimlər rəhbərlik eləyəcəkdir, hansı vəzifələr, mühacirət hökumətini elan eləyəcəyik və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi onu insanlara paylayacaqdır. O ehtiyaclı insanlara 15 milyard 300 milyon manatı. Mən bu videonu video müxtəlif sosial şəbəkələrdə, TikTok'da, Instagram'da, Facebook'da, başqa YouTube kanallarında bu günləri yayımlandı. Yəni mənim canlı yayımımda kəsilib yayımlandı. Xeyli diqqət çəkdi. Bəzi insanlar inanmırlar. Bəzi insanlar inanmırlar. Görün millətimizi nə qədər aldadıblar, nə qədər yatızdırıblar, nə qədər köləliyə öyrəşdiriblər ki, bəzi insanlar yəni inanmır ki, bu necə ola bilər ki? Biz necə bizə dövlət baxa bilər? İlham Əliyev gör Azərbaycanda necə bir despot rejim, köləlik, qulluq sistemi yaradıbdır. 2 milyon il əvvələ qaytarıbdır Azərbaycan xalqının təfəkkürünü, psixologiyasını ki, və indi həmin xalq nümayəndələri düşünürlər ki, bu mümkün deyil. Biz xalqıq deyirlər ki, biz xalqıq, biz insanıq, qara cəmaatıq, bizim nə günümüzə yaraşır, bizə 5000 pul verilsin, bizə hökumət pul versin. Bəli, Əliyevlər bunu vermir, verməz. Ey millət, bəs quru sərhədlərini niyə bağlayırlar? Niyə Avropaya, başqa ölkələrə getməyə sizə imkan vermirlər? Gözünüzün açılmasını istəmirlər. Mən başqa bir videoda göstərəcəm. İndi bu haqda indi mən qayıdacam mövzuya. Bütün izləyicilərdən xahiş edirəm. Bizi artıq YouTube üzərindən canlı 3000-dən çox insan izləyir. Amma ki, bəyənlərin sayı 3000 deyil. Niyə 3000 deyil bizim bəyənlərin sayı? Dəyərli dostlar, xahiş edirəm bəyənin, paylaşın. 1400 nəfər bəyənibdir. Hər bir kəs izləyən bir, hər bir kəs kasıb millət. Mən sizdən qəpik quruş pul istəmirəm. İndi nə kimi də mən istəməmişəm ki, kasıblardan demişəm ki, kiminsə varlı insanların, iş adamlarının imkanı varsa Azad Söz kanalına, xalqın kanalına yardım etsin. Mən yalnız bunun çağırışını etmişəm. Sizin kimi kasıblardan mən pul istəməmişəm. İstəmirəm də. Sağ olsunlar. Bakıdan insanlar mənə yazıb ki, çox adam yazır mənə Bakıdan ki, yardım etmək istəyirəm, pensiyamı alacağam, ayın sonu 30 manat pul köçürə bilərəm, 10 manat pul köçürə bilərəm. Bəs mən demişəm, Allah razı olsun, nə ürəyinə görə, Allah versin sənin ürəyinə görə, nə istəyirsənsə, yəni sən bunu düşünürsənsə. Mən amma kasıblardan pul istəməmişəm, almamışam da, göndərmək istəyiblər, pensiya alanların pulu lazım deyil. İş adamlarına müraciət etmişəm ki, xalqın hakimiyyətini qurandan sonra xaricdə yaşayan iş adamları sizə şərait yaradılacaqdır. Gələcəksiniz Azərbaycana, güzəşli şərtlərlə Azərbaycanlı bizneslərinizi yaradacaqsınız, böyüdəcəksiniz. Əliyevlərdən qalan bu şirkətlər kimin olacaqdır? Biz vəzifəyə gələcəyik ən uzağı. Azərbaycanda hakimiyyətdə oturanlar quru vəzifədə olacaqlar, quru vəzifə maaşları alacaqlar, onların şirkətləri olmayacaq. Siz görəcəksiniz ki, məmur nə deməkdir? Məmur artıq söyüş obyekti olmayacaq, polis artıq söylən bir pagonlu rütbəli olmayacaq, sevilən olacaqdır. Azərbaycan xalqına sevdirəcəyik biz. Necə ki, başqa ölkələrdə nümunəsi olduğu kimi, Azərbaycan polis idarələrinin binalarını biz yenidən quracaq. Binalar birisi necə olacaq? Şüşədən olunacaqdır. Şüşədən, icra hakimiyyətlərinin hamısı şüşədən olacaqdır. Kənarları, iç giriş qapıları vəsailəri şüşədən olacaqdır. O şüşəli binada insanlara xidmət göstərmək üçün kənardan belə çöldən baxanda o şüşəli pəncərə, böyük pəncərə, divar şüşədən olacaqdır. Kənardan baxılsın, görünsün ki, vətəndaş daxil olur, orada gözləmə zalı, orada şikayətlərə baxılma zalı və o da şüşədən olur, qıraqdan baxanlar da görə bilir onu. Bax, belə bir sistem quracaq biz. İlham Əliyevinki kimi oğru sistem qurmayacaq. Əziz həmvətənlərim, mən bir şeyi göstərmək istəyirdim. Xahiş edirəm, yayımızı bəyənin, paylaşın, daha çox insan linkləri göndərin başqa insanlara. Eyni zamanda mən Avropa haqqında məlumat verdim. Dedim ki, Azərbaycan vətəndaşları Avropaya vizasız gəlib gedəcəklər. Əvvəlcə vizasız gəlib gedəcəklər, yalnız Avropanın hava limanlarında və yaxud da quru sərhədlərindən keçərsə peçət, pasportuna peçət vurulacaq. Daha sonra isə, daha 5 il müddətində isə bizim hədəfimiz olacaq ki, Azərbaycan vətəndaşları Avropaya vizasız yox ha, Şengen məkanına daxil olsun.
vizasız, sərhədsiz olsun, peçat belə vurulmasın. Sadəcə sənin hörmətli pasportu, Azərbaycan pasportun sənin olacaq, hörmətli olacaq artıq. Avropaya girəcəksən, yoxlanış olmadan girəcəksən. Bu xəyal deyil, dəyərli həmvətənlərim. Xəyalları başqa ölkələr illər öncə xəyal bilirdilər. Onlar indi gerçəyə çevrilirlər. Gürcistana baxın, uzağa getmirəm, Gürcistana baxın. Sabah yox, bir gün olacaqdır Ermənistan. Bizim düşmən bildiyimiz Ermənistan Avropanın artıq astanasındadır. 1-2 ilə məhz Avropaya Gürcistan kimi vizasız gedəcəkdir. Biz utanmayacaq mı onda? Utanacaq. Başımızda oğru oturduqca biz utanacaq. Çünki oğurluq, korrupsiya üstündə Avropa uzaqlaşdırır Azərbaycanı. İlham Əliyevin indi yaltaq tulaları, o trolları, fikirlər, məlumatlar yayırlar ki, bu insanların başını qarışdırmaqdan ötürü. Biz müsəlman ölkəyi, Avropada müsəlman ölkəsi qəbul olunmur. Yalandır, yalandır. Müsəlman yox, dürüst olmaq lazımdır. Müsəlmanlığına görə yox, dürüst, demokratik. Orada mafiya olmayacaq, orada banditlik olmayacaqdır, orada polis zorakçılıq etməyəcəkdir. Bu meyarlara əgər biz əməl edəcəyimiz təqdirdə Avropaya girə biləcəyik. Baxın, Avropada Kosova, baxmayaraq ki, heç bəzi ölkələr onu tanımır. Yəni, bəzi ölkələr onu müstəqil dövlət kimi tanımır. Artıq Avropa məkanına vizasız gedib gəlirlər. Müsəlman ölkəsidir. Albaniya, bu ölkələrdə Albaniya müsəlman ölkəsidir. Avropa ölkələrinə giriş-girişləri belə deyil. Avropada da onlar. Amma o ölkələrin özündə də tam demokratiya olmadığı üçün, tam azad iqtisadiyyat, monopoliya tam ləğv edilmədiyi üçün onlar Avropa İttifaqına girə bilmirlər. Məqsəd və bizim hədəfimiz Azərbaycanı çirkaplardan təmizləməkdir. Əgər biz təmizləyə bilsək, onda dünyanın ən mötəbər yerlərində oturacaq biz. Oturmaq imkanımız olacaqdır. Və bunu Əliyevlər etməyəcəkdir. Qozbeli qəbir düzəldir. O düzələn deyil bundan sonra. O tövbə etməyəcəkdir. Kəsib atmaq lazımdır. Pis yeri kəsib atmaq lazımdır. İlham Əliyev, Əliyevlər 30 ildir bizim pis yerimizdir. Dəyərli dostlar, mən qeyd etdiyim kimi efirdə bizim WhatsApp nömrəmiz də var. Zəng edə bilərsiniz. Bəli, zəng edə bilərsiniz. Mən indi bir məlumatda mən bölüşüm. Deməli, biz dünənləri bir kampaniya başladıq ki, insanlar videolarını çəksinlər, özlərini tutsunlar, belə telefonlarını çəksinlər ki, İlham Əliyevə səs vermək, cinayətə səs verməkdir. İlham Əliyevə səs vermək, uşaq pulu olmamağa səs verməkdir, oğurluğa səs verməkdir. Bu cür 10 saniyə, 30 saniyəli, 1 dəqiqəli, 40 saniyəli videolar çəkin. Artıq çəkmələr oldu və çoxlu videolar göndərilibdir və Azad Sözün Facebook səhifəsində artıq bugündən başladılıb paylaşılmağa. İndi efirimizə mühacirət qüvvələrinin bir üzvü zəng edir. Mən onun zənginə açım. 3500-dən çox bizi izləyən var. Xahiş edirəm, yəni bəyənin, paylaşın. Buyurun, efirdəsiniz. Salam, oradan efirin səsini alın, buradan danışın, zəhmət olmasa. Və mümkünsə qısa və konkret deyin, zəng edənlər çox olacaq. Buyurun. Qısa və danışa bilmərəm, çünki mən sizi sizin namizədinizi dəstəkləyirəm və çox istərdim, çox istərdim. Doğrudan da Azərbaycan sizin kimi bir dövlət başımız olsun, azadlıq olsun dövlətimizdə. Azərbaycan yaşaya bilək, qayıdıb vətənimizə dolana bilək. Və siz orada danışırsınız iqtisadiyyatdan, inanın ki, siz prezident olsanız, hər hansı bir insan, ayrı bir insan prezident olsa, Azərbaycan büdcəsi, bugünkü büdcəsi hətta 7-11 dəfə artacaq. 7-11 dəfə, yəni bugün əgər 30 milyardsa, olacaq 300 milyard Azərbaycan büdcəsi, inanın, o qədər pullar uğurlanır. Bəli. Və ondan sonra azadlıq olsa, azadlıq olsa Azərbaycanda, Azərbaycan cəmiyyəti, Azərbaycan milləti çox şükürcəl insanlardır. Nə qədər xaricdə 5-6 milyon Azərbaycanlı yaşayır, hamısı da vəziyyəti yaxşıdır. Onlar vətənə qayıdıb, vətəndə sərmayə qoyacaqlar. Bəli. Mən dəstəkləyirəm, biraz sizdən xaric edərdim, çox danışasınız. Bütün qardaşlar yığırsın efirlərə, danışsın, dəstəkləyin, Tural bəy dəstəkləyin. Xaric edirəm, ay millət, əgər qutarmaq istəyir sizə zülümdən, Tural bəy dəstəkləyin. Valla bizim şansımızdır. Cəmaat inanmır. İnanın. İnanın. Bacara bilərik bunu. İnanın bizim əlimizdədir. İnanın. Egiptə
30 yıl hükümdar olanlar fikirləşirdilər ki, onları heç kim koparda bilməz oradan. Bəli. Kopardılar. Və belə bir ölkələr sizi sayarım ki, minlərlə ölkələr, qardaşları, ataları Səddamdan tutsa, Qobrisindən tutsa, deyirlər ki, bunları mümkün deyirlər də, mümkün deyir bunları kimsə hökumətlikdən çıxarsın. Bağışlayın biraz, əsəbiyyəm biraz, vamos. Rahat olun, rahat olun. Elə biz rahat inqilab eləyəcəyik. Siz tələsdiniz, siz deyəm bizi, Tural bəy. Bəlkə də sizin birinci namizədi istəyən mən olmuşam, istəyəmişəm ki, siz olsun prezident. Təşəkkür edin. Dürüstlüyünüzə görə, düzgünlüyünüzə görə, vətənsizi sevdiyinizə görə mən görürüm. Nəsə illərdə sizə baxıram, görürüm necə vətənsizi sevirsiniz, xalqınızı necə sevirsiniz. Bir şeyə görə istəmişsiniz. İstəyirsiniz, dövlətinizi sevəsiniz, xalqınızı sevəsiniz, xalqınıza kömək edirsiniz. Sizə ayrı bir fikriniz yoxdur. Biz də sizin kimi bir millət, vallaha, mən iki dəfə sizdən gəlmişdim. Millətimizə xətir, dövlətimizə xətir, bağlarımız gəlsin orada yaşasın. Ay millət, bütün cəmaatdan 7-dən 70-əcəm, xahiş edəm, Tural bəy dəstəkləyin. Valla, Tural bəy nə qovmumdur, nə dostumdur. Bu adam heç məni tanımırdı, bəlkə də ikinci dəfə, birinci dəfə səsimi eşitdi. Ay millət, sizdən yalvarıram, xahiş edəm, qorxmayın. Təşəkkür edirəm mən. Çoxun, danışın. Var olasınız. Səs verin, buletində yazın, Tural bəyin adını yazın. Əgər Tural bəy bəyənmişsə ayrı bir insanı, inanın ki, 7-11 dəfə birinci 2 ildə büdcə qalxacaq. Yəni, Azərbaycan büdcəsi bugün, mən sizə deyirəm, bir iqtisadiyyat kimi deyirəm ki, Azərbaycan büdcəsi bugün olmalıdır, 280 milyard, 350 milyard arası. İnanın, bunu bu qədər olmalıdır. Baxın, nələr uğurlanır, nələr olur, haqqınız tapalanır. Heç olmasa qanunu şah edin, şahı qanun eləməyin. Təşəkkür edirəm bəy. Təşəkkür edirəm. Zənglər var ona görə. Başqa bir zəng var. Təşəkkür edirəm. Buyurun, efirdəsiniz. Hər vaxtınız xeyir, Tural bəy. Sizi və bütün efir iştirakçılarını salamlayıram. Xoş gördük. İcazə verilirmi özümü aşkara çıxartmağa, yoxsa... Necə istəyirsiniz? Sizə necə rahatdır? Mən Almanya'da yaşayan siyasi fəal Elveş Xəliyevdir. Bir toplarının siyasi, burada siyasi fəalların tanıdığı təşkilatların, burada aksiyalarda iştirak edilən təşkilatların tanıdığı. Mən bunu bildirmək istəyirəm ki, İlham Əliyevə səs vermək, bundan da artıq narkomaniyanın, üzr istəyirəm, fahişəliyin, nə bilim, korrupsiyanın, bundan nə bildiyimiz negatif hallar var. Bütün halların baş verməsi bundan da artıq olacağı, bundan da artıq olacağını düşünməliyik. İlham Əliyevə səs verməyi, bundan da yəni kim səs versə, mənə biləm ki, yəni ki, zəkası yerində olan insan buna səs verməlidir. Yəni, millətin bundan da biz kasıblaşmağının bundan da biz kasıblaşmağının artacağının təzafülü olacaq. Aydın, təşəkkür edirəm bəy. Təşəkkür edirəm. Təşəkkür edirəm. Deməli, dəyərli dostlar, biz dönənlərə bir kampaniya başlattıq və bu videolar göndərilir artıq mənə. Bizi 3800 nəfər izləyir. İzləyən hər bir kəs, dəyərli dostlar, bəyənin, paylaşın, yayın, sayımız çoxalasın. İlham Əliyevin saxta seçki oyununda iştirak etmək və ya etiraz etməyərək səssiz qalmaq uşaq pulu almayan oğullarımızın İlham Əliyev siyasətinin qurbanı olması. Həbsxanaların qeyrətli insanlarla doldurulması, öldürülməsi, insanların aclıq, səfalət içində sürünməsi deməkdir. Ümid edirəm, xalqımız bu dəfə vampir hakimiyyəti Azərbaycanın başından yox etməyə qadir olar. Başqa bir video var, mən indi başqa videonu göstərəcəm. Bunu da Ziyafət xanım göndərirdi. Ziyafət Abbasova. İlham Əliyevin yenidən prezidentliyinə səs vermək, koskoca qaçaq maçının yenidən prezident kürsüsündə əyləşməsi deməkdir. İlham Əliyevin prezidentliyinə səs vermək, qazi intiharlarının sayını artırmaq deməkdir. İlham Əliyevin prezidentliyinə səs vermək, tər-tər cinayətlərinin üstünü ört-basdır eləmək deməkdir. Və başqa videolarda var, onlar da mən yayımlayacağım. Xahiş edirəm ki, siz də
bacaranlar, bax ekranda gördüyünüz bu WhatsApp nömrəsinə bu cür videolar çəkin, göndərin, yayımlayağın. Həm burada canlı efirdə mən yayımlaya bilirəm, yayımlayacağım. Həmçinin müxtəlif sosial şəbəkələrdə, Azad Sözün və digər dostların kanallarında, Azad Sözün Facebook səhifəsində, TikTok hesablarda, Instagramda, artıq bütün platformalarda bu videolar və Tural Sadıqlının prezidentliyə namizədliyi ilə Əliyevlərin devrilməsinə doğru, fevral mitinginə doğru çağırışlar, videolar partladır digər sosial şəbəkələrdə. Bəlkə də qarşınıza çıxır sizin, indi siz ancaq məni YouTube-da burada izləyirsiniz. Ola bilər ki, başqa sosial şəbəkələrdə də videolarım qarşınıza çıxır. Efrimizə başqa bir zəng var. Buyurun. Orada efrin səsini alın, zəhmət olmasa. Axşamınız xeyir. Tural bəy, biz bununla, bu seçkilərdə əgər bunu biz başlı-başına bıraxsaq, bunlar getdilər 7 ildə bizim, necə deyərlər, həyatımıza girməyə. Bunu elə eləməliyik ki, bir yolla axırı bütün dünya görsün ki, bunlar getməlidir hakimiyyətdən. Çünki bunlar oturdular bu stolda. İndi güyə deyirlər ki, kart paylayırlar o banklarda. 250 manat kartın içində pul olacaq. Hə. Bunu indi hələ bir ki, cəmaatı tula payı kimi. Bunu belə deyək də, tula payı kimi. Yəni, gələ, it kimi. Verirəm sənə. Ged yigidən 250 manat. Gör, bunlar Azərbaycan xalqının həyatını 250 manatla satın alırlar. Buradan mən xalqa səslənirəm o kartları alanlar, alan kəndlərə. Onu alanın namusu, vicdanı yoxdur o kartı. O kartlardan imtina eləsinlər. Birbaşa imtina eləsinlər. Çünki onu aldılar, hələ bir ki, həyatlarını qaratdılar. Bunlar bizim 30 ildir, 35 ildir, 40 ildir, 50 ildir həyatımıza çöküblər. Atası Gorbaçovdan qalan dala bu köpəy oğlu, bu üzdən İraq, bu min hoqqa çıxartmış topalla, topalmanın başında min hoqqa açıb bu köpəy oğlunun namusu, öz daxili namusu yoxdur, bu xarici namusu, bu millət namusu nə biləcək. Topal kimdir? Bəy, topal kimdir və kimi nəzərdə tutursunuz və nə edibdir? Nə məlumatlısınız? Al, kazinoların böyüyüdür Türkiyədə. Bunu o vaxt bütün söz söhbət dünya bilir. Bunu aldatdı bir dənə konfetlə, tumuşunu çıxartdı əynindən, başına min oxu açdı. Aha, mən anladım siz nəyi nəzərdə tutursunuz, bəli. Öz namuslu qoruya bilməyən bu xalqı deyir bir dənə Targoviya o biz el arasında ora parapet bağı deyirik də Bakı zamanı ora deyir girməli deyil mümkün deyil qardaş fahişə əlindən o fahişələr də kimdir Azərbaycan qızı fakt o deyir ki mənim sənin anan bacın olsun bu Azərbaycan qadını deyə bu İgid oğlanlar doğan Azərbaycan qanı daşıyan qadınlardır. Bu hələ iminoy mənim anam bacım deyir, hələ cəhənnəmidir. Yox, elə deyir. Xalq qiriyyəti, millət qiriyyəti olmalıdır insanda. Mən insanlarımızı Azərbaycan xalqını millət qiriyyəti çəkməyə çağırıram. Hamısınız evimizin qiriyyətini, arvadınız, uşağımızın, anamızın, bacımızı çəkə bilirik. O ümumi qiriyyət lazımdır bizə. Bugün bu yoxdur bizdə. Ay millət, ay xalq, ah, nalı içindəyik biz. Namusumuz saxtalanıb. Qızlarımız fahişəli yediyir. Ərəbin altındadır. Üzür istəyirəm anabacılardan. Qurban olum sizə. Azərbaycan kişiləri namusumuzu atıblar ələyəq altına. Bu götünü Üzr istəyirəm, bu cür ifadələr işlətməyin, mən sizi bilirəm, başa düşürəm sizi, əsəbi danışırsınız və özünüzdən çıxa bilirsiniz. Amma xahiş edirəm, ifadələrdə... Namuslu, arvadının namusunu çəkə bilməyən oğraq, zamanın arva uşağının namusunu çəkə bilməyən, bu torpaq aldı, filan elədi, bu torpaq kim olsaydı o stolda, bu şey yazılmış hekayə idi, veriləcəkdi, ay millət, bunu başa düşün. Bu yazılmış 30-li hekayə idi, müqavilə idi, alındı, verildi. Bu oğraşın vaxtına düşdü prosta. Sadəcə olaraq bu oğraşın vaxtına düşdü. Bunu millət anlasın. Tural da olsaydı orada, Qabil də olsaydı, Məhəmməd də olsaydı,
Bu vaxta alını bu vaxta verilməliydi. Bir siyasetdir, dünya siyaseti. Xalq bunu başa düşsün. Siz bu haqda geniş ətraflı danışın. Saytlarınızda, canlı yayımda. Hələ deyir torpaq aldı. Ama bu öz danını qoruya bilməyən o uğraş torpaq alar. Bunun namusu yoxdur, bunun vicdanı yoxdur. Qardaşım, danışdıqca qutarar. Təşəkkür edirəm. Təşəkkür edirəm. Sağ olun, sağ olun. Yəni onu bəy çox düz deyir ki, İlham Əliyev çox qorxaq adamdır. O hərbi xidmətdə də olmayıb. Qarabağ müharibəsi dövründə də ticarətlə məşğul olurdu, qumarla məşğul olurdu, əyyaşlıqla məşğul olurdu və qaçıb getmişdi, Azərbaycanında deyildi idi. Və onun sinif yoldaşı, bizim efirdə də eşitdiniz siz, sinif yoldaşı nın dediklerini bir Amerika'da yaşayan Beydullah Manaf çok güzel izah elədi ki, dedi ki, sinif yoldaşıyla mən çok danışıram İlham Əliyevin, dostlar, yoldaşdılar, daha doğrusu tanışlığı var ve İlham Əliyev hakkında ona çok yaxşı məlumatlar verib, yani yaxşı deyərkən tam etibarlı məlumatlar verib ki, İlham Əliyev çok korxaq adamdır, iki gün o həbsxanada qalsa, hər şeyini satar, ailəsini də satar, hər bir şeyini satar, tək canını qurtarmaq üçün. Yəni İlham Əliyev iki günlük biz həbsxanaya saxsaq və soxacaq da, ondan sonra tarixin zibilliyinə soxacaq və o hər şeyi bir-bir quş kimi ötəcəkdir, danışacaqdır, təhvil verəcəkdir. Azərbaycanda əgər biz onu həbs edə bilsək, xaricdə olan sərvətlərimizi də, onun uğurladığı sərvətləri, onun ailəsinin adına keçirdiyi sərvətləri də ən tez zamanda, heç bir il çəkməz onu biz Azərbaycana gətirə bilərik. Əgər onu Azərbaycanda qoymasaq, qaça bilsin. Mən bu günləri indi bir başqa bir bomba xəbəri istəyəcəm, yayımlayam. Daha doğrusu, qısa bir, mən onu anonsunu verim. Deməli, İlham Əliyevin bu Abşeron yarımadasında olan Şuvalındadır, Mərdəkəndadır, o evində villasından havalimanına, Bakıdakı havalimanına yeraltı bir tunel var. Bu tam bildirilir ki 2007-ci mi 8-ci illərdə, bu illərdə vaxtı ilə İlham Əliyevin birinci prezidentlik döneminin bitdiyi illər idi, vaxtı idi. 2008-ci illər. Tunel qazdırıbdı, tikdiribdi. Və hətta o tikilişdə iştirak edən bir neçə nəfəri də öldürtdürübdü ki, xəbərlər yayılmasın. Təsəvvür edirsiniz? Mən ətraflı başqa bir videoda bu haqda danışacağım, dəyərli dostlar. Çünki məlumatları tam dəqiqləşdirməyə çalışıram. Və indi bu məlumatları verənlər özü Azərbaycanda deyil. Bu haqda danışan, xəbəri verən indi Azərbaycandan qaçıbdır və canını qurtarıbdır. Dediyim kimi, bu tunelin tikilişində belə iştirak edən bəzi şəxsləri öldürtdürübdür ki, xəbər yayılmasın, bilinməsin. Amma Azad Söz kanalı başqa məlumatları yaydığı, ifşa etdiyi kimi İlham Əliyevin bu planını da ifşa edəcəkdir. Və xalqdan qurtara bilməyəcəksən, canını qurtara bilməyəcəksən İlham Əliyev. Nə də sənin ailən odur ki, ona görə deyirəm ki, İlham Əliyev çox qorxaq adamdır. İki gün həbsxanada qalsa, hər şeyi, hər şeyini satacaqdır. Bütün məlumatların hamısını deyəcəkdir canının qorxusundan. Çox qorxaq adamdır. O qorxaq adam olmasaydı Tural Sadıqlının namizədliyini qeydə aldırtdırardı Mərkəzi Seçki Komissiyasında. Əngəllər yaratmazdı. O qorxaq adamdır. Və dəyərli dostlar, mən indi bölüşüm məlumatı, mən bölüşüm məlumatı özüm barəmdə, prezidentliyə namizədlik barədə bir zəng var. Buyurun, efirdəsiniz. Alo. Buyurun, salam. Salam, salam, Ural Bey. Hoş gördük. Benim sözüm 4 günün olsun. Benim sözüm size değil, sizin adınızdan xalqadır. Xalqadır. Ben lütfen xahiş edirəm xalqa ki, incimesinler məndən.
ikiyüzlülük etmesinler. Ekranlarda bir söz deyip televizyada başka bir söz demekten bitsinler. Buradan öz narazılıklarını bildirirler muhtelif kanallardan. Sonra bir adam prezidente müracaat olarak telefonu koyur kabağına, ay hürmetli ne bileyim ne ay yeter bestirin. Ha, Allah, Allah'a kurban olun. İki yüzlülükten bir şey yoktur. Bizim bu cümde olmamız iki yüzlülüğümüzdür. Bir yüzümüz olmalıdır, bir yüzümüz. Tural Bey, ben sizi çok güzel anlayacağım. Siz özünüzde prezident olmak için yok. Halkı ayağa kaldırmak için öz namiz ettiğinizi vermişsiniz. Ben çok güzel anlayacağım sizi. Ki halk bin adamın etrafında toplasın. Ben sizi çok dikkatle dinlenmişim. Millet ayağa kalkıp isyan edenden sonra demokratik parlamentosu idaresi yaratsın. Çünkü halkın içinde değerli insanlar çoktu. Ve size de kusura bakmayın, sizin de açıkınıza gitmesin. Biz çok değerli insansız. Ama belki sizden değerlisi var. Elbette. Yani beni doğru anlayın. Ben sizi intikam ziddiyetten doğur. İntikam ziddiyetten doğur. Ziddiyet olmasa intikam olmaz. Ben. Ona göre ben sizi alkışlayacağım. Halal olsun size. Doğru dürüst yoldasınız. Bu halkı bilmem neyle gözlerini. Allah Mirza'nın ekber sabire rahmet eylesin. Yatmışları lazım değilim. Razı değilim o yatsın. 100 yıl bundan kadar o rahmetli bu sözü deyip. Hele hindiye kim de aktualdı bu söz. Bu millet yattığı fiyatı ne kadar yatıcı. Neftin, gazın, ikranın içinde yaşayan insan. Millet açımdan ölür. Milleti oyandırmaya gelirik biz. Oyandırmak için varam ben. Ve inşallah da oyandıracağız. Tural Bey, doğru yoldasınız. Ben sizi destekleyeceğim. Tam doğru değilsiniz. Tam doğru. Siz elinizden geleni eriyorsunuz. Ama bu millette de bir balıcı. Bu millet de intimesin benim sözümden. Geriyet olmalıdır. İkincisi olmamalıdır. Bir sözü diyen de onun dalında durmayı başarmalıdır. Teşekkür ederim. Anladım. Teşekkür ederim. Hoştur. Değerli dostlar, bizi 4500'den çok canlı YouTube üzerinden izleyen var. Xahiş edeyim, izleyen her bir kez yayımızı beğensin, paylaşsın, daha çok insan izlesin. Demeli, məlumatlar gelibdi. Her kentte, bu rayonlar artıqdır. Her kentte, kesebede, rayonda en sonuncu adamları tapıblar. En sonuncu deyirken, yani ən mənəviyyətsiz adamları tapıblar, icra hakimiyyətləri və tapşırıblar onlara ki, onbaşı olsunlar və yaxud da ki, yüzbaşı olsunlar. Onbaşı, yüzbaşı nədir? Yəni, bir nəfər tutulur və özü ilə bərabər 10 nəfər gətirir seçkiyə güya və imza attırsın İlham Əliyevin adına, o seçkidə görsənsin. Bu 10 nəfər bir seçki məntəqəsindən sonra başqa seçki məntəqəsinə aparılır. İndi nəyə görə bunları çox artıq buna üstünlük verirlər? Nə qədər saxtakarlıq etsələr də ATƏT-lə Avropa Təhlükəsizlik Avropa Təhlükəsizlik Əməkdaşlıq Təşkilatı nümayəndələrini göndərib seçkinlə bağlı Azərbaycanın müxtəlif yerlərində müşahidələr aparacaqlar, onlara özlərini göstərmək üçün, amma onlar da insanların üzlərini tanımırlar ki, bu seçki məntəqəsində girirlər 10 nəfərlə, bir yarım saatdan sonra gedirlər avtobusda başqa bir seçki məntəqəsində. Yenə eyni adamlar göz səs verirlər və bunlara onların bəzilərinin artıq insanların şəxsiyyət vəsqələri toplanılıbdır, orta məktəblərin valideynlərinə belə deyirlər və hətta seçki məntəqələrində bu 10 başıları, 100 başıları 12-yə kimi, axşam saat 12-yə, gecəyə kimi saxladırlar, işlədirlər, nə bilim, saxta imzalar yazdırırlar, artıq hazırdır. Bu artıq hazırdır. Biz onsuz da bilirik ki, bu saxtakarlıqları eləyiblər, bundan sonra da eləyəcəklər. Amma əsas bu seçkinin başlarını yıxmaq üçün başqa ölkələrdəki kimi, baxın, Qazaxıstanda oldu, bu Ermənistanda oldu, Gürcüstanda oldu, bu ölkələrdə
Bu ölkələrdə seçki ilə oldu hamısı. Seçki vaxtı oldu hamısı. Seçkidən bir neçə gün sonra, bir həftə neçə sonra, bir neçə ay sonra bütün bunlar onda baş verdi. Dəyərli dostlarım, biz ayrı vaxtı bu səfərbərliyi etmə imkanımız yoxdur. Çünki qanunla da hökumətin dəyişilməsi seçki vaxtındandır. Biz buna ən çox, ən şanslı vaxtımız bizim bu vaxtı. Və dəyərli dostlarım, bəziləri sual edir, mühacirət hökuməti nə oldu? Siz bilirsinizmi ki, mühacirət hökumətləri nə vaxt yaranır, hansı şəraitdən sonra yaranır? Mühacirət hökuməti əgər diktatorlar hakimiyyətdə qalırsa, mühacirət hökuməti özlərini elan edir, deyirlər ki, əslində bu hakimiyyət saxta yolla seçildi, əsl prezident filan kəsdi, çünki o iddialı idi, xalq ona səs verəcəkdi və əsl nazirlər filan kəslərdi və bizim hökumət qurulur. Biz bunu fikrindən, mühacirət hökuməti qurmaq fikrindən yayınmamışıq, varıq sadəcə. Bu prosesləri biz indi inqilab prosesinə, fevraldakı meeting prosesinə çevirmək üçün, əsas insanları səfərbər etmək üçün meydandayıq və mühacirət hökuməti qurulacaq İlham Əliyev özünü saxta prezident elan etdiyi məqamda mühacirət hökuməti qurulacaq və xaricdən mühacirət hökuməti İlham Əliyevi yıxmaq üçün məsələ fevraldan başlayacaqdır. Bir neçə gün çəkə bilər, bir neçə həftə çəkə bilər, ay çəkə bilər, bəlkə də il çəkə bilər. Amma bu davam edəcək. Şər iləl əbəd hakimiyyətdə, hökmranlıqda qala bilməz. Xeyir ya belə ya elə qalib gəlir şərə. Gələcək. Çünki artıq biz yəni Afrikada sadəcə dəyərli dostlarım, sadəcə Afrikada 1-2-3 ölkə var ki, onun prezidenti indi mən Ekvatorial Qvineyadır. Onun yanındakı bir ölkədir. Mərkəzi Afrika ölkələri. Yəni 20 illik, 30 illik, 40-cı ilə keçənlər var. Və bir də Orta Asiyada Türkmənistandır. Bir də Şimali Koreyadır. Biz 200-dən çox dövlətin içərisində nə utanmaz, nə həyasız bir prezidentlə üzləşmişik. Nə belə yəni utanılası bir siyahıda yer alırıq biz. Ayıb deyilmi bu bizim millət üçün, xalq üçün? Başımızı nə qədər salacaq biz aşağı deyəcəyik ki, biz 200 manatla, 300 manatla, 500 manatla başımızı girəliyək, yarı ac, yarı tox yaşayaq. Övladınızın gələcəyini düşünmürsünüzmü? Düşünmürükmü biz? Hə? İlham Əliyev və onun ətrafındakı oğullar yeməlidir mi ancaq? Siz yeməli deyilsinizmi? Bəziləri yenə deyirəm, inanmırlar. Deyirlər ki, 5000 manatı sən hardan alıb verəcəksən? Bunun 50 milyardı var, 5 milyardı var bir şirkətində. Onu ala bilməyəcək Azərbaycandakı şirkətində. Bir şirkətində bu oğru Əliyevin 5 milyard pulu var. Onu alıb 5000-ni biz xalqa verməyəcəyik. Hələ bu bir şirkətindədir. Mən hesabladım 58 milyard manatla. 58 milyard manat bu hələlik bizim bildiyimiz, hesabladığımız, hesabatlardan çıxartdığımız rəqəmlərlə ortaya qoyduğumuz, elan etdiyimiz bir rəqəmdə 58 milyard ki, İlham Əliyevin Azərbaycanda kapitalı var. Bu kapitalı biz Azərbaycanda hakimiyyət bizim əlimizdə olduqdan sonra, məhkəmədə oturan hakimlər dürüst olduqdan sonra və xalqın sözünü deyəndən sonra məhkəmə həbs qoymayacaq ona, qoyacaqdır. Hakimiyyəti biz olacaq. Həbs qoyacaq, onun 58 milyardlıq mülkləri əlindən alınacaq və xaricə qovduğu iş adamları, Azərbaycanlı bizim dəyərli iş adamlarına o şirkətlər, güzəşli şirkətlərlə satılacaq, o pullar da xalqa veriləcəkdir. Hər bir ailəyə 5000 manat pul veriləcək, subaylara 2500 manat pul veriləcək. Başqa paketləri də bazar günü, bu həftənin bazar günü Azad Sözün canlı verilişini izləyin və orada yeni elan edəcəyim paket olacaqdır. Xalqa başqa nələ edəcəyik? Uşaq pulu barəsində, yeni evlənənlər barəsində, hamısı barədə məlumat verəcəyik, təhsil sahəsində nəyəcəyik, məktəblər necə olacaqdır, Daxili İşlər Nazirliyini yerindən belə qazıyacaq polis sistemini, götürüb tullayacaq bu tərəfə və oranı yenidən bir təmiz bir çiçək açacaq biz. O torpağı qazıdığımız o sistem, polis sistemini belə qazıb tullayacaq, ora bir kökünü
təmiz bir köklü çiçək qoyacağıq. O çiçək yetişəcək, böyüyəcək. Azərbaycan polisinə namus adı, şərəf adı qayıdacaqdır. İndiki şərəfsiz, namussuz, vilayət Eyvazov kimi yox. Qumarbaz. Azərbaycanda qumarı narkomaniyaya yayan vilayət Eyvazov kimi yox. Bu haqda mənim sabah bir gün bir videom olacaq. Araşdırma video. Vilayət Eyvazovun qumar şəbəkəsinin əsas figuru Yusif haqqında danışacağım. Hansı Yusif? Polis yaxşı bilir. Onun villaları, şəkilləri göndərilibdir. Onun avtomobilləri, müxtəlif cür avtomobilləri, hamısı barəsində. Qumarı Azərbaycanda polis sistemi yayır. Yusif, şəkili Yusif, hazır ol. Güya baş prokurorluq onu tuta bilmir. Tutuzdurarıq indi. Əgər baş prokuror Kamran Əliyevdə cəsarət olsa, verəcəyim məlumatlardan sonra şəkili Yusifi tutar. Görərik indi. İlham Əliyevdə namus qeyrət olsa, tutar. Həbs eləyər. Dəyərli dostlarım, efirə zənglər var. Mən bir daha verilişimizin məğzi olan üsyanları həyata keçirin, dəyərli dostlar. Rayonlarda insanlar, şikayətçisinizsə, kəndlərdə, yığışın, toplaşın bir yerə, kəndinizə demirəm, gedin icra hakimiyyətinin qabağına, onsuz da siz bizi eşitmədən gedəcəksiniz. Artıq sizin təpənizdən tüstülər çıxdığı zaman gedəcəksiniz da, heç nəyə baxmayacaqsınız, gözünüzü alov bürüyəcəkdir. Onu da edin. Toplaşın öz həyətinizdə, kənddə, kəndin meydanında 20 nəfər, 30 nəfər, 50 nəfər nə qədər yığılırsınız, yığılışın, şikayətinizi dilə gətirin, yaltaqlanaraq, yox, dürüstcəsinə, bu mənim haqqımdır deyərək və bir nəfər də sizi videoya çəksin, ucadan danışın, danışın, hamınız danışın və göndərin, bax bu WhatsApp nömrəsinə və bu WhatsApp nömrəsində o videonu əldə edib yayacaq, sizin problemləriniz həll olunacaq. Seçki vaxtı İlham Əliyev ələyəğə düşübdü. Bu fürsətdən bari istifadə edin. Nə qədər yatacaqsınız, nə qədər susacaqsınız, öz haqqınızı istəməyəcəksiniz. Bu seçki vaxtından istifadə edin. Çıxın meydana, öz kənd meydanlarınıza və videolarını çəkin, danışın və göndərin bu kanala, bu WhatsApp nömrəsinə və yayımlayaq, problemləriniz həll olunsun. Daha sonra nazirliklərin qabağına gedin. Alo, efirə zəng var, onu da qulaq asaq. Salam. Salam, buyurun. Sizin narahat eləyən Nağıyev Vaqif Şamilovlu, vətən müharibəsi qazisi, vətən müharibəsi təkisi. Mənim ki, bir şikayətim var idi. Onunla bağlı elə istəyirim ki, bu yayımlansın, adəti şəxslər məlumatlandırılsın. Özüm vətən müharibəsi qazisiyəm, mini yaşara bırağımı bitirmişəm. Nağıyev Vaqif Şamilovlu. Səsim gəlir? Bəli. Bəli, deməli 01.01.2024-cü ildə polis əməkdaşları tərəfindən haqsız yerə döyülmüşəm. Bununla bağlı mən adətsizə hər yerə şikayət bildirmişəm, amma mənə baxan yoxdur. Elə deyə oxuyurlar, cavab vermirlər. Hansı polis? Haranın polisləri? Sahil metrosunun girişində deməli, polis əməkdaşları tərəfindən döyülmüşəm. O gündən məni döyüblər, indi bu günlərimdə biraz ona gəlmişdilər. Bir polkovnik leytenant, iki dənə mayor gəlmişdi, mənə xahiş etdi, şikayət eləməm, mən dedim belə bir şey yoxdur. Mən dedim bunu yayımlayacağam. Adı Elnur adına mayordu, polis mayordu və içərdə 3-4 serjantdı. Həyat yollaşımla deməli gedərkən sahil metrosunun girişində. Danışın belə. Bəli. Danışın. Deməli həyat yollaşımla gedərkən hədə saat 19-un aralarında 01.01.2024-cü ildə. Polis əməkdaşına yaxınlaşdım. Orada bilmirəm girmişsiz yox. Bir qapını bağlayıb bir qapını açmışlar. Mən xahiş edirəm ki, cənab mayor, bu qapının ikisini açın biz də keçək. Gör ki, yox açmıram, belədir, yəni o tərəfdən keç. Dedim, oldu, keç, polis əməkdaşıdır. Keçəndə mənim qolumdan tutub ki, sən ağıllısan, mənə ağıl öyrədirsən. Yoldaşım da yanımdaydı, həyat yoldaşım. Dedim ki, bəs saramıyor, ağıl öyrətməyəm də. Xahiş edirəm ki, hər iki qapınasın, vətəndaşlar normal keçsin. Gör ki, yox açmıram, gəl bura görüm sən, mənə tutdu qolumun apardı içəri. İçəri apardı, içəri girən kimi yoldaşım yanıma, padnoşka verdi, bir elə millətimizdə, padnoşka verdi, yıxdı, belisdə dedim yerə. Birini içəridə bir polis sergantı məni təpikləyir. Hələ protez ayağımı necə vurublarsa ayağım yeriyə bilmirəm artıq. Mən çəlik vasitəsilə yeriyirəm. Protez ayağımı vurub əziblər. Sol ombama təpi ilə vurub polis sergantı əzib.
sol qolum əzilib, sol sağ barmağım əzilibdi. Mən bununla bağlı bütün adət üzrə bildirmişəm. Mənə deyirlər ki, yalandan iş günü deyil, nə bilim, fırladırlar belə. İndi bu günlərimdə bir polis polkovnik tərəfindən mənə bir xahişə gəlib, şikayət eləməyim. Dedim, xeyr, qanun var, qayda var. Həmin polis əməkdaşı məni təhqir eləyib, yoldaşıma küçüyün balası, mənə şərəfsizin uğraş. Hələ ona bildirim ki, rəis, mən qaziyəm. Mənim ayağım protezdir. Onu göstərəndən sonra mənə qulağımın dibinə təzədən bir dənə şillə. Necə qoyubsa mənim sol qulağım üçün zərzələ eşitmirdi. Qulağımın dibinə necə qoyubsa əzinlisi getmir. Mən xaricdə xahiş edirəm. Baxdım, azad sözsüzdə. Mən sizdən xahiş edirəm. Bir qaziyəm. Bir ayağımı itirmişəm. Bir qulağımı, bir gözümü itirmişəm. Özüm Nağıyev Vaqif Şamiloğlu. Ağdam rayonu Zəngəzur kəndində qeydiyyatdayam. Hal-hazırda Bakı şəhəri Xəzər rayonunun Türkən qəsəbəsində yaşayıram. Mən xahiş edirəm ki, bu ictimailəşsin, ictimaiyyətə bildirilsin. Mən deyirəm ki, bəs bunu ictimailəşdirəcəm. Mənə deyə xahiş edirəm, eləmə də, bu nazirliyin adına ləkədir. Dedim, xeyr, qoy bir tanısınlar həmin polis mayarı Elnuru da. Elnura, bir dənə adı bilirəm ki, mayarın adı Elnurdur, polis mayarıdır. İçəri dayanan, yollaşıma çöldə qapının ağzına deyən, tüyün balası deyən seyircant da, dedim, cəzalansın. Həmin məni sütləyən, o tərə təpiyin, ombama, sağ ombama təpiyinlə vuran polis seyircantı da, protez ayağımı, mənim əgər belə görüntülü ekrana qoşa bilsəz, necə zor olar? Mənim ayağımı... buyurun, buyurun, göstərin zəhmət olması. Göstərə bilərsiniz, buyurun. Bəli, bəli. Bəli, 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 bəli. Özünüzü göstərin, tamam. Aha. Bəli. Bəli, yox. Yox, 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 hər şey aydın oldu. Siz harda vuruşmusunuz? Bəli. Haralarda vuruşmusunuz? Zəngilan Cəbrayıldan. Aha. Özüm dövlət tərəfindən hərbi qurtulmuşam. Aha. Mən sizinlə miniatürə ehtiyata buraxmışam. Deməli 01-01 yenə deyirəm, 2024-cü ildə. Aha. Polis mayarı, polis mayarı və seyircantların tərəfindən haqsız yerə. Sahil, bu sahil metrosunda olub dediniz. Sahil metrosunun içində. Aydın oldu, hər şey artıq aydın oldu. Təşəkkür edirəm siz, yəni boyun əymədi, susmadınız, siz haqqınızı istəyirsiniz. Nəyə görə sizi alçaldılar, həyat yoldaşınızın yanında? Bəli, həyat yoldaşımın Aydındır. Aydındır. Təşəkkür edirəm. Təşəkkür edirəm. Minnətdaram sizə. Bu efirə getdi və bundan sonra bu hissə də kəsiləcək, yayımlanacaqdır. Minnətdaram sizə. Bu yayılsın. Ağıya Vaqif Kamiloğlu. Bu yayıldan ne zaman bu şəxsə görsün. Aydındır. Təşəkkür edirəm. Ben burada mən indi Vilayət Eyvazova bilirəm ki, Azərbaycanda ən çox da Daxili İşlər Nazirliyinin vəzifələri bunu izləyir. Vilayət Eyvazova mən buradan ağır söz demirəm. Ağır sözlərin hamısına layiqdir Vilayət Eyvazov. Və Elşad Hacıyev də bunu izləyir, bilirəm ki, izləyir. Onun dostları da deyirlər ki, hər gün sizi izləyir. Və heç bir şey demirəm. Yəni, ağır söz demirəm. Bu qazinin, mən bu qazindən sonra yenə danışacağım. Əgər onun şikayətçi oğlu, o polislər, o qudurmuşlar cəzalandırılmasa, ondan sonra daha ağır sözlər olacaqdır. Nə qədər həyatsız adamlarsınız, siz. Mən ümumi deyirəm Azərbaycanda polis sistemini. Nə həyatsız adamlar, nə qudurmuş adamlarsınız siz. Bax, bu vətəndaşlar mənə üst tuturlar. Azad Söz kanalına, Tural Sadıqlıya üst tuturlar. Ki bizim haqqımızı denən, danış, göstər. Bu milləti siz pis vəziyyətdə yaşatmasanız, niyə Azad Söz kanalı 641 min abunə olur ki? Hə? Deməli, nifrət eləyirlər də sizə. Bəli, mən... Həmçinin indiyə nə qədər
İndiyinə qədər, prezidentliyə namizəd olana qədər xalqın yanında olduğum kimi bundan sonra da, hal-hazırda bir prezidentliyə namizəd kimi də xalqın yanındayım. Bundan sonra da elə olacağım. Onsuz da biz kasıbların babasıyıq. Efirimizə başqa zənglər də var idi. Mən indi onları da açacağım. Başqa bir bəy-bəyəxtan zəng edir. İkinci dəfə zəng edir. Danışan vaxtda zəng edir. Buyurun, efirdəsiniz siz. Biraz öncə zəng etmişdiniz siz, bəy. Bəli, Tural bəy. Tural bəy, o... ben zəng vurmuşdum. Xahiş edirəm, şimdi... üzr istəyirəm. Xahiş edirəm, oradan efirin səsini bağlayın ki, səs səsə qarışmasın. Mən bağladım, bağladım buranı. Aha. Tural bəy, mən o qazinin çıxışını dinlədim. İndi bu saat mənlə danışmaqdan qabaq siz verdiniz efirə. Məni rahatsız edən birisi nədir? O qazi ümidi kəsilib, sizdən şikayət edir, sizdən ümid axtarır. Bəs millət hardadır? Bəs millətin gözünün qabağında qazini döyürlər, heç biri onun tərəfini tutmur. Bu millət, bu millətin başqa qaziləri də var. Bu millət anlamır ki, sabah onların övladları da qazi olur ki, onlar da bu vəziyyətdə olur ki. Bəs bunlar niyə polisə qarşı bir müdəşəkkil surətdə öz etirazlarını bildirmirlər? Niyə o qazini yalnız bıraxıblar? O yazıq qazinin ümidi kəsilib sizə telefon edir. Bilirsiniz, bu dəhşətdir, bu dəhşətdir. Siz hər şeyə həll edə bilməzsiniz axı. Millət bunu anlamalıdır ki, bir adam bir adam hər şeyi həll eləyə bilməz. Millət həll eləməlidir. Bir yerdə millət toplaşır. Millət hər bir doğru olmayan bir şeyə qarşı öz fikrini, öz mücadiləsini bildirməlidir. Ay millət, qalxın. Bir adama güvən, bir adamın üstünə yükə atmayın. Tural bəyin üstünə yükə atmayın. Məmmədin Həsən üstünə yükə atmayın. Hı-hı. Təşəkkür edirəm bəy, təşəkkür edirəm. Sağ olun. Başqa zənginlər də var, amma mən bir şey demək istəyirdim sizə, bir video göstərəcəm mən, dəyərli dostlar. Deməli, mən dünən özümün TikTok hesabımda bir kiçik bir 10 saniyəlik bir video paylaşdım öz yeni itimlə. Mənim ailəm yanımda deyil, mən tək yaşayıram və sadəcə mənim dostum itimdir. Açığını bilmək istəyirsinizsə, mən insanlara inanmıram, güvənmirəm. Ona görə də mənim güvəndiyim və tək qalanmaq üçün itimdir. Və bir kiçik itimlə olan bir videonu mən paylaşdım. Baxın, bu videodan söhbət gedir. Mən İtimlə bir gəzintidə idim, bir 10 saniyədə sadəcə bir çəkiliş olmuşdu. Bu videodan söhbət gedir. Və altda trollar qoşulub, şərhlər yazırlar ki, bu nədir, sən prezidentliyə namizədsən, sən itlə gəzirsən və s. və ilaxır. Azərbaycan xalqının bu bəzi nümayəndələrini, mən başa düşürəm ki, onlar Azərbaycandan kənara çıxa bilmirlər, görə bilmirlər. Dünya prezidentləri, ümumiyyətlə, hələ mən prezidentliyə namizədəm. Dünya prezidentləri nələr edirlər? Baxın, mən bu bir videonu sizə göstərirəm indi, dəyərli dostlar. Bu bilirsiniz kimdir? Özünə bir video çəkibdi. Baxın, diqqətlə. Papağını götürür, qoyur başına. Belə məzəli bir video çəkib və paylaşıbdır. Bilirsiniz bu kimdir? İsveçrənin prezidenti. İsveçrə dünyanın ən yaxşı insanların yaxşı yaşadığı bir ölkə. İsveçrənin prezidenti müddəti başa çatıbdır. Alan Berset. Və sadəcə belə bir video çəkibdir ki, daha mən yükdən qurtuldum, getdim. İsveçrənin prezidenti Alan Berset, bu yükdən qurtuldum deyə belə bir video çəkib və məzəli zarafat yana və çıxır gedir, bir ayağını da qaldırır, bir oynadır, deyir çıxıb getdim, yükdən qurtuldum. Yəni, prezidentliyi bir yük hesab eləyir.
uğurluq mənbəyi hesab etmir, vasitəsi hesab etmir. Gəlir hakimiyyətə, xalqa xidmət eləyir, dürüstcəsinə, şərəflə, namusla, qanunla xidmət eləyir, İsveçrə xalqını yaxşı yaşadır və ondan vaxtı da bitir, sevinərək çıxır gedir. Bax, bizə belə bir prezident lazımdır. Bizə dürüst, namuslu prezident lazımdır. Bizə geyindiyi geyimə görə insanlar ona qiymət verməli deyillər. Ona göstərişlərinə görə, əzminə, iradəsinə görə prezidentə hörmət etmək, qiymət vermək lazımdır. Namuslu olduğuna görə qiymət vermək lazımdır. Bizim insanlar isə görməyib, ona görə İlham Əliyev sərhədləri bağlayır ki, insanlar çölə çıxa bilməsin. Başqa ölkələrə getməsin, gözü açılmasın, xüsusən də Avropaya. Avropanı pisləyir, namussuzdur, əxlaqsızdır. Əxlaqsızlığı Azərbaycanda sən yayırsan. Sənin Mehriban Əliyevanın, BBC oğlu Altay Həsənovun himayəsində olan otellər, Paşa Holdingin otellərində ərəblər gəlirlər, nələr eləyirlər, Azərbaycan qızlarını satın alırlar, fahişəliyi açıq şəkildə sən yayırsan, əxlaqsızlığı sən yayırsan. Avropada belə deyil, biz yaşayırıq da Avropada. İlham Əliyev, xalqı niyə alladırsan sən ki, Avropa belədir, həyatsızdır, əxlaqsızdır, filandır. Kiminsə nəyi varsa, mən yəni Azərbaycandakı kimi deyil, yəni küçəyə çıxasan və utanasan, gözün başını aşağı salasan, nə bilim, yoldaşından gedirsən, nə bilim, kimdənsə gedirsən, xanımdansa başını aşağı salasan ki, burada nə, belə namussuzluq eləyirlər, bunu görməsin, filan beş. Belə şeylər olmur, Bu namussuzluq İlham Əliyev Azərbaycanda yayan sənsən və biz hakimiyyətə gələcəyik. Səni də, sənin namussuzluğunu da, sistemini də, polisini də, hamısını zibilə atacaq. Təzə bir, namuslu bir sistem quracaq polisi ilə bərabər. Efirə başqa bir zənglər var idi. Mən üzr istəyirəm hamınızdan ki, zəng edənlərin çoxluğundan mən hamısını aça bilmirəm. Zəng etmək istəyənlər varsa, buyursun, davam etsin. Son 5 dəqiqəli bizim vaxtımız qalır və anonsunu deyirəm mən. Bizim bugün Bakı vaxtıyla axşam saat 10-da Osman Qızı kanalında canlı yayımımız olacaqdır. Mühacirət qüvvələrlə birgə. Onu da izləyin. Mənim prezidentliyə namizədliyim də orada müzakirə olunacaqdır. Və biz nəyə görə hakimiyyətə gəlirik, Əliyevlərdən almağa çalışırıq. Zənglər olubdu mənə, deməli, görürəm ki, artıq videolar göndərilir mənə. İlham Əliyevi rədd etmək videoları bir daha qoşulan insanlar üçün mən xatırladıram ki, əgər bacarırsınızsa, telefonu tutun, çəkin özünüzü, İlham Əliyevə səs vermək, cinayətə səs vermək və yaxud da kreativ videolarınız, başqa ifadələriniz varsa çəkin göndərin. 15 saniyə, 20 saniyə, 30 saniyə, 1 dəqiqə müddətində yayımlayacaq. Buyurun, efirdəsiz. Çox danışa bilmədim. Tural bəy, inanın, təzədən dəstəkləmək istəyirəm sizi. Yəni, milləti çağırmaq istəyirəm. Ay, millət, başa düşün. Əgər Tural bəy prezident olarsa, hansı bir ayrı adam prezident olsa, cəmatın maaşı 2000-3000 dolardan aşağı olmayacaq. Tural bəy, bir də biz ülkəyizsə qızmək istəyirəm, təzə bir iş çıxıb ortaya. Deməli, bütün qaziləri, şəhid qonlarını, İnsanlar qonlarını işdirirlər, yəni dilləri güdə olsun, səhər işlə tələb edə bilməsinlər millətdən, bunu xalqa çatdı. Aha, aydın ol, bilirəm, bəli. Ay millətimiz, xayiş edirik, durun ayağa, vaxtdır, yeridir, durun ayağa, hər halda dursaq ayağa, desək, danışdaq, sonrası qorxarlar. Biz sakit duranacaq, bizə heç nə verməyəcəklər, heç nə sual bizə işitməyəcəklər. Qalxın ayağa, qalxın, Tural bəy dəstəkləyir. Təşəkkür edirəm. Sağ olun. Dəyərli dostlar, başqa zənglər də var idi. Zəng etmək istəyənlər etsin. Buyurun, efirdəsiniz. Efirin səsini oradan alın ama. Buyurun. Alo, efirdəsiniz. Aldım. Axşamınız xeyir. Mən də sizin verilişdən istifadə edib yenə üzmü millətə tutub onlara müraciət eləmək istəyirəm ki, vallahi billahi biz haçana kimi nə bu kölə, özləri Rus köləsidir, biz də onların köləsi olmalıyıq. Haçana kimi bir millət olaraq
Gəlin hər birimiz, hər birimiz Turan Sadıqlı olaq. Gəlin hər birimiz Məhəmməd Mirzəli olaq. Gəlin hər birimiz Qabil Türkoğlu olaq. Gəlin hər birimiz Elşad bəy olaq. Hər birimiz Zəki bəy olaq. Nə oldu? Ola bilmirik biz. Vallahi gəlin bir yerdə hər birimiz fevral ayında çıxaq, göstərək bunların qorxusu millətdəndir. Millətdən qorxurlar bunlar. Valla 150 minlər, 200 minlər çıxsın, bir dənə amon deyirsiniz, nə bilim, çevik polis deyirsiniz. Sizə əgər onların bir dənə barmağı dəysə, mən heç nə bilmirəm. Valla dəyməyəcək. Onlar millətdən qorxurlar. Qəyəşdir, 50 minlər, 20 minlər yığılandı, onlar sizi qovacaqlar. 150 minlər, 250 minlər yığılmalıdır ortalara. Xahiş edirəm, lütfən. Oyanın millət, oyanın. Təşəkkür edirəm. Təşəkkür edirəm. Bəli, hətta 50 min belə bəsdir. 50 min belə bəsdir ki, ilkin toplanış olsun. 50 mini 100-ə, 150-yə, 200-ə belə çevirəcəyik biz. Dəyərli dostlar, yayımdan çıxmadan öncə xahiş edirəm ki, yayımı bəyənin, paylaşın, telefonda girin, telefonda və Azad Söz kanalında abunə deyilsinizsə abunə olun ilk öncə və bəyənmə düyməsini basın və bugünlük verilişimizi sonlandırırıq. Sabahları yenidən biz görüşəcəyik. Salamat qalın.